Salam dostlar, necəsiz? Çox xoş gəlibsiniz cədid video. Ağa, əgər bir də sualdır ki, niyə ələ seri videomuz biraz vaxtindən keçib, yəni vaxtı uploadundan biraz keçib? Çünki ağa mənə soğuq vurmuşdu və biraz halım cürdədir gələm necə video rekord edirəm və büyünü zorla durdum gəldim necə video rekord edirəm. Və xoş, dostlar, bugünkü videomuzun mordu budur ki, indi gələcək bir dənə əfsanəyə baxaq ki, mən özüm 5 həddə düşürəm və əfsanə mən mütməyinnəm ki, sizlər söylürsünüz və tanıyırsınız da. Və bu əfsanə edərcəz Slenderman. Özü ki bilir ağa, Slenderman o qədər bir aralar məhbublaşdı ki, gəlirlər biləsinə video game cürrədilər, video cürrədilər, kartun cürrədilər, hətta filmi sinemasında cəni cürrədilər. Və Slenderman gəziyyəsindən mütməyinnəm əksəriniz xəbəriniz var. Və dostlar, mən bu gün nəmə gəlmişəm sizə necə YouTube'dan video tapmışam. Şimdi ceyzaqlara baxaq və bu videoların içində qəşəng bizə sabit olunur ki, Slenderman vardı ya yoxdur. Xoş dostlar, tənəmələr siz bizə eləyə bilərsiniz, channelimizi subscribe edərsiniz, videomuzu like edərsiniz. Kommentiniz olsa bu videonun altında yazarsınız. Həttəmən müştərək şöylənə varın ki, get-bəcək kanalımız böyüsün. Xoş dostlar, let's go in the video. Ağa, özür ki bilirik, Slenderman əfsanədir bir növ və onlar məsələn imkanı var ki, vaqe ola. Çünki niyə? Ağa, məsələn də Siren Head vaqe olamaz. Çünki da kəlləsində 2 dənə ağacır var. Bu kamilən məntiqi bir şey deyil. Və əgər biz duraq Slendermanə biraz məntiqi tərəfindən də baxaq, eləyə bilər ki, məsələn bir dənə adam ki, qəddi uzundur və biraz arıqdır, eləyə bilər başına bir dənə mask sala, bir dənə kotuşal var, ya gedə onun uşağını öldürə, ya onun özünü kullan tutub öldürə ətrafı yəni. Və yəni imkanı vardı ola. Və dostlar, salı bilmirəm neçələ bir dənə ağanın Terry Hendersonun əli ilə Slenderman nəqqaşısı tərraq oldu və o qədər bu nəqqaşı öz arasında bəhs açdı, gəldi bizim insanların vaqiyyətimizə, zindəcanlığımıza gəldi biz insanların zindəcanlığımıza sudur elədi montajın photoshopla. Və bədəs neçə müddət sonra bu Slenderman gəziyyəsi o qədər adaşdı ki, gəldilər video game cürrədilər, kartun cürrədilər, comic book cürrədilər, hətta filmi sinemasında cəni cürrədilər. Və mən bir günləmə genə deyirəm, 2 dənə video tapmışam ki, necə olaraq baxaq görək ki, vaqiyə idi ya fake. Let's go. Xoş, ağa, əvvəlimizə videomuz mərbut olur bir dənə ağıya ki, zahirən gecə 2 dövrə bər gedirmiş yoldaş ilə Tepkov deyil. Və bu ağa dərhəyin ki gedirmiş otobanın caddə azarı rədd edib və bir dənə bozorqrağa yetişibdir. Və vaxt şura istəymiş teyyəliyə görüb ki, bir dənə adam ki, qəddi uzun kotuşal var ki, başına mask salıbdır. Və bu çox şokka olur, görür ki, tərpəşmir, tərəf durub baxır buna. Və bu çox şokka olur, quşsun götürür film yığa və görün film yığanda bunun qabağına nə minə çıxıb. Özür gördünüz, bəli, bu biraz tərsinat idi və bu yap əvvəyan level 2 idi, get-bəcək qorxmalılaşır, pəs qan axır necəm baxır. Xoş, ağa, və əmma ikinci gəziyyəmiz mərbut olur neçə dənə yoldaş ki, bunlar vlog eləymiş, ya həman YouTube eləymiş. Bunlar təsmin tuturlar, gedərlər bir dənə mətrukə evə ki, neçə vaxt edirlər, getmişlər və bir təsmin tuturlar, tazaşan gedərlər. Və bunlar istəyirlər ki, gedərlər, xoş, gedirlər, videolar yığırlar hər yandan və evin hər yanını axtarırlar. Və hələ bir dənə zirzəmin var imiş ki, bu evin içində. Ora çox getməyiblər, yəni təvəccüh eləməyiblər. Və bu neçə yoldaş təsmin tutur gedib girərlər o zirzəmiyə. Və vaxt istəyirlər girərlər, görün nəmənə ilə müvaziə olurlar. Xoş dostlar, və əmma gedək 3-cü gəziyyəni də alsın. Ağa, 3-cü gəziyyəmiz mərbut olub bir dənə ağıya ki, gedir xərid edir və vaxt istəyir qeydə evinə, görür evin qapısı açıqdır. Və bu ağa 2 dənə özündə ehtimal tutur. Ya biri bu ki, evinə adam girib, ya biri də bu ki, mən evdən eşiyə çıxandan yadımdan çıxıb qapıyı qıfıldayam. Və bu ağa təsmin tutur, quşsun çıxarda və video rekord eləyə gedir evdə qabağa. Və hər yanı geyir axtarır, hamamıza da baxır, vaxt ki, bir dənə otağa yetişir öz otağına, görür nəmənə ilə müvaciə olur.
Ağa özü ki gördünüz bəli, bu da bu qəziyyə idi ki, doğrudan çox əcib idi. Yalnız qorxmalı, nəhdli var və bu hamısından qorxmalı idi. Xoş, ağa gedək qəziyyəyə, bədi. Ağa bədi bu ikinci sırq gedək biləcək deyən bu durbin mədarla zəbt olub, yəni ehtimalı Photoshop olmağı çox tərdir. Ağa bu gün bir dənə ağa vaxt istəyir yata, görür ki, qapısının qabağından qışqırmaca səsi gəlir. Və bədi neçə müddət sonra bu səs yatır və bu ağa çox fikir vermir. Deyir, sabah durub məsələn durbindən baxaram. Və vaxt ki, bağa yatır, sabah olur durur istəyir durbindən baxa, görün durbindən nə mənə şikar edib. Və ağacı gördünüz bəli, bu da bu qəziyyədir. Və əmma indi gelirik axırıncı qəziyyə. Axırıncı qəziyyəmiz dostlar mərbut olub bir dənə ağac. Bunun evi məsələn dağlıq tərəfində idi, ya cəngəllıq tərəfində idi. Və bu ağa vaxtçı gedir evinə, çıxır üst təbəqə və istəyir də pəncərə biraz açıq havala. Görür ki, bir nəfər durubdu pəncərəsinin qabağından və baxır buna. Və bu ağa düzdür, videoyu yığır, tez quşunu çıxardır, videonu yığır. Və bu ağa təsim tutur gedir o birisi otağa. Və vaxtçı gedir o birisi otağa, görür ki, həman adam gəlib durub birisi otağın pəncərəsinin qabağında və videosu da budur. Və ağa özü ki gördünüz bəli bu qəziyyələr vardı, yəni yoxdur da Slenderman qəziyyəsindən bizim şahid olaraq da xəbərimiz olmuyor. Və ittifaqları vardı düşür. Hala fake ya vaqe olmağı əslən bilmirəm. Və həttəmən əgər siz xas videoları bilirsiniz ya xas nəzarətləri bilirsiniz ki, mən bilməliyəm, həttəmən kommentlərdə yazın ki, xoşhal olun. Xoş dostlar, bu da bizim bugünkü videomuz idi ki, ümidvaram bu videodan ləzzəti aparıbsınız. Xoş dostlar, əgər videodan ləzzət aparıbsınız, channelda subscribe eləyəsiniz. Ta videoya bəli sallah tapşırdım.